Vaşinqtonda 5-ci Trans-Xəzər forumu keçirilir. Forum çərçivəsində Amerika Birləşmiş Ştatları və Xəzəryanı ölkələrdən olan natiqlər qlobal COVID-19 pandemiyası zamanı Xəzər bölgəsinin yaşadığı əsaslı dəyişiklikləri və bu dəyişikliklərin gələcəkdə Amerika Birləşmiş Ştatları Xəzər regionu əməkdaşlığı üçün yeni imkanlar yaratdığını müzakirə ediblər. Xəzər Siyasət Mərkəzinin icraçı direktoru Əfqan Nifti insanları və məhsulları qitələr boyunca birləşdirməkdə Xəzər regionunun mühüm rol oynadığını, həmçinin Trans-Xəzərin Avropa ilə Asiya arasında körpü, ticarət, infrastruktur, enerji üçün bir mərkəz rol oynadığını qeyd edib. Forumda Azərbaycanın Amerika Birləşmiş Ştatlarındakı səfiri Elin Sümlimanov da çıxış edib.